Sərhədi keçib. Öldürüblər. Sən niyə həqiqəti qəbul eləmirsən? Aşıq olmuşam. Sən poxiysən məndə. Hamısın səndən gəlirəm. Səndən aşıqdan. Adamın ürəyi eşqinə dolu olsa, ömrü qısa, bir içi boş ürəyi sinəsində qocatmaqdan daha yaxşıdır. Çox ağasan. Çox sağ ol. Axmağın bir axmaq. Müharibə vaxtı olsaydı, sənin alnına gülləliyərdi. Çəkmə! Eşini sən alam! Sən alam! Ay, ayrılık kahramanı sən alam! Arpa çayı, ayrılık nəğməsi. Rejissor Ali Əbdali.